Ayna üzərində rəsm çəkirəm 3-cü gün. Bu dəfə də yenə restoran üçün sifarişimiz var idi və həyata keçirmək üçün də gəldik Badə restoranına. Restoranın hər iki tərəfindəki aynalara rəsm çəkmək lazım idi. Biz də vaxt itirmədən başladıq elə birinci aynadan. Bizi izləyən ponçik bir tamaşaçımız da var idi. Mən rəsmlərin əsas eskizini çəkib yoldaşıma rəngləmək üçün təhvil verdim. Belə olan halda həm o da rəngləməni daha yaxşı öyrənə bilirdi, həm mənim işim daha yüngülləşir, həm də ki işimiz daha tez yekunlaşırdı. Eyni zamanda yoldaşımın da mənim kimi uşaqdan bəri rəsmi marağı var. O da məktəb vaxtından çox gözəl rəsmlər çəkərdi və yarışmalarda da qalib olardı. İncəsənətə olan marağımızda da bir-birimizə bənzəyirik. Beləcə birinci aynanın yarısını bitirdik. Sonra isə digər yarısını rəngləməyə başladıq. Bu arada restoranın bütün aynalarına rəsm çəkmək üçün ara fasilə verərək gecə saat 3-ün yarısına qədər çalışmışıq. Amma nəticə etibarilə dəydi. Əlbəttə ki, hal-hazırda sizə birinci tərəfin aynanı göstərirəm. Digər aynanı isə növbəti vloqda part 2-də görə biləcəksiniz. Aynanın üzərindəki rəsmləri bitirib ardınca keçirəm qapının üzərinə rəsm çəkməyə. Burada sadə bir yazı olduğuna görə işimiz daha tez yekunlaşdı. Hazırsınızsa nəticəni göstərirəm. Təxminən 4-5 saat ərzində çalışmağımızın nəticəsidir. Rəsm hər nə qədər sadə görünsə belə incə detalları çox olduğuna görə artıq çox vaxt aparır və eyni zamanda da çox yorucu olur. Amma nəticə belə gözəl olandan sonra təbii ki, yorğunçuluğu da unudur insan. Bəs siz nə düşünürsünüz? Fikirlərinizi yorumda gözləyirik. Digər tərəfdəki aynanın rəsmini isə part 2-də paylaşacağıq. Elə isə bizi izləməyi unutmayın. Növbəti vloqda görüşənədək.